Bir adam et düzün danışma düzündü. De ki durmayacağım yuxudan həkim. Adamın ürəyi... Buy. Salam. Nojna pişiş. Bəli. Oturmaq. Oturmaq. Hə, onlar nöhün olmur. Onlar oturmaq, onlar. Biyaqları mi süzey düz yığan? Hə. Üzür istəyirəm, maskucu cırın sifətinizə baxın. Bu yanmıyorsun, yanmıyorsun. O boyda dodaq ola. Merhaba, sen uşağın yadın var. Sen ne bağda uşağı öpəsən ha. Uşağı sen şubbultuyla udarsan o dodağla. Eləmə, yaxşı? Qılman doktor. Nədir o? Bu nə əməliyyat deyiləmişsiniz? Dodağıma baxın, meymunu oxşatmışsınız məni. Hayır kız, meymunu oxşayırsan, get baytarın yanına. Mənim yanıma lühün gəlmişsən. Mən nə qayrım? Sen ne danışırsan, məni heyvan yerinə qoymuşsan? Şişə düşmədi səhər səri. Ay kız, insanam de, mənə də Məhəmməd olub, düz deyil. Mən də səhv edə bilərəm, WhatsApp'a girirəm, ora girirəm, bura girirəm, başım qarışıq olub. İndi əməliyyatda səhv gedim, ne olar ki? Buyur, keçin dəfə mənim yanıma bir dəqiqə xəstə gəlib, buna ayaq tikməliyəm. Ayağın birini tikdim qabağa, birini tikmişəm dala. İndi bir yattım bu qabağa gedir, bir yattım dala gedir. Ne qayrım? Təzdən bu çağırdım, əməliyyat elədim. Gəldi, əsəbi vaxtıma düşdü, indi baxıram ki, ayaqların ikisində dala tikmişəm. Bu yetim dala gedir, qabağa gedməkdə. İndi bitər, bununla danışıqlar, yatlar aparıram ki, bunun elə bitər, başını da çöyrək, tikək dala. Elə belə daldara gəlsin də bu ömür boyu. Nə olar? İnsan o da. Buyur. Sən nə danışırsan? Dur biraz. Mən buna görə çölə çıxa bilmirəm. Çıxma, nə vacibdir? Söz atan kim, baxan kim? Buyur, buyur. Bu nə deyiləmişsən? Bax. Nə olub evim? Belə də biraz. Çölə də çıxa bilmirəm. Bezmişəm uşaq. Bu nə deməkdir? Az, mən evə çıxa bilmirəm. Çıxa bilmirəm mən. Çıxa bilmirsən, çıxma. Çıxa bilmirəm. Anələr, bacılar, qardaşlar, zəlilər. Ay, akşama kimi qəlyan xanada qəlyan çəkən bacılar. Nə olar, o qəlyana verməyin, gətirin, zəlilə 5-10 manat pul verin. Deyir, əzizinlə baramam, qara telin darama, bəy. Əzizinlə baramam, qara telin darama. Səni, ay, sağ ol mənim qardaşım, yara vurma, yavrama, vəfalı yavur. Heyda, deyda, deyda, ay bacılar, vey, ay qardaşlar, nə tərdi, ey cahanlıqdır mənim qardaşım, ay əman, ay əman. Dərman alıram, dərman, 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 dərman alıram. Derman alıram. Derman. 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 Gidi adam çıkmır. Pay at ondan sen. Ay derman satan. Derman alıram. Buy, salam beləcim kardeş. Kardeş ne tərdi derman alsan? Başa düşmədim. Ne tərdi? Ne tərdi? Ne tərdi? Ay yazık. Niye? Ne tər yanı ne tər derman alıram. Bak xəstələnirik düzdü. Patska patska derman alırıq. Hə? Sağalandan sonra dermanı atmağa ürəyimiz gəlmir. Qalır şkafda toz basır. İyi verib iyilənir. Ona görə də 30 köpükdən, 40 köpükdən o köhnə dərmanları alıram. Yod alıram, bint alıram. Varındır? Var, var, var. Gel gətir. Gel gətir. Pay at ondan sən. Dərman alıram. Derman. Buy. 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 Vah, vah, vah. Qədir Rüstəmov. Sona bülbüllər. Bu mahnı səndən yaxşı oxuyan varsa mən qulaqlarımı kəsərəm. Var, çıksın olsun da. Bir yamağa cevap verin. Bir yamağı öğrensiydim ha. Alo. Alo. Bəli Şəmi, nə tərdi? Uzman qılman hozadı, bəli. Dərman satın. Axşam ailəvi qonaqlığa gəlim. Ay Şəmi, sən başıma dönün. Mən yetimçi adamam. Mən boşanmışam, arvad var. Mən kimdən gəlim? Şəmi, onlar axşam tərəfi gəlim, qaranlıq düşəndə elə birin yolda vurum qoltuğuma gətirib. Hə, qiymindən keçimindən bilinəcək. Yaxşı da, gedim onda görüm mehbarənlə barışım, bəlkə gəldim. Öpürəm, Şəmi, Şəmi, sən başıma dönüm, dön nə deyirəm, mən bu telefonumu bütün el oba bilir ki, məndə no işləmir. Sən ad qoy ver də, mən bu no knofkasını basan kimi mə taksi sifarişi gəlib. Hə, yaxşı, özüm verərəm, özüm verərəm, nə olar, nə olar, özüm. Özüm deyirəm. SMS. Gələ, taksi gəlir. Hay at ondan sevməyə lazım idi. Dərman allam.
Derman! Derman, ne oldu ya bunun dermanı? Buyur, geldi. Taksi sipariş vermiştiniz. Ay kardeş, Hasan vermişsem. Ne olur basan kimi gelirsin? Ne pulum var, 5 maaşım var. Gedin, yoktu pulum. Eh! Gedin. Derman! Derman! Alın, zaten kişi kimi? Sen de ne var kimi sana? Hasan, kertenkele kimi düşecek. Al. Sen gözünden geler, sen gözünden. O vakti ben sen Samet vakti. İki kapılı maçında gelin getirmiştim. Ne? İki kapılı maçı? Bəxtəvər Mehbariyanın başına. Adana 11'de getirmiştin. Ne? Nerede o arka iki kapısı açılmırdı? Az ne olsun açılmırdı? Zaten iki kapılı etti, iki kapılı sayılır. Kişi kimi ben o vakti dediğimi elədim. Kişi kimi? Sen kişiliğiyle danışma, kılman. Kişi... Adı kış vakti evde sisli yatırdın. Bayırda ben odun doğruyordum sen için. Az ne olsun ben de sen plaşı uyurdum be. Uşaqların zorabını yurdum. Harry. Ha. Kılman, senin gözünden gelir ha benim kardeşlerimin toy günü sen aldığı 4 tane zimli teker. Ali, az benim maşinim var, neyinle ben zimli tekeri? Bir otaklı evde yer tutup, ne girebilirim, ne çıkabilirim? Harry, gözlemedin de, gözü alırdılar da maşını, gözlemedin ki. Az hansı dedik üzü eylemişsin, yadında da sen o vakti dedin demişti ki ya. Kılman, nişanın seheri sana kızıl diş koyduracağım. Ne oldu kızıl diş? Kılman, oradan sesimi atma başıma ya, bura gel. Yaxşı. Bura gel, burada danışaq, bura gel. Partiyisiniz, partiyisiniz. Kim az gələm ora təpiklə vurasan gədəmə. Az günah məndədir. O toy günü ki sənin cibindən araq butulkası düşdü ya. Mən onda gərək sənə boşaydım. Ağlım yoxdu ki mən. Balalarımın canı deyirəm. Səni tutsam sürüncəm. Bura gəl. Az balanın canından düşmə. Balamın sən onun canına and içdiyini həmişə eləmişsən. And içmə. Bura gəl. Gəlmirəm. Gəl bura. Əl çək. Əl çək. Əl çək. Sən atan ləhlək. Əl çək. Əl çək. İki saatte burada sen bir şey diyebilirsin. Zenge bak, zenge bak. Alo. Beli, uzman Kılman Hoca Santeknik'ti. Beli, işi de buyurun. Ne olur kardeş? Kanalizasyonu partlayıp, evine basıp, böyle olur da, partiyende de böyle olur da. Şimdi elimde bazı bir şeyim var, mebiyazdan yığarsınız. Oldu kardeş, oldu. Bazı biraz bu tirpaşlık kimi çıkmasın. Mən bu iPhone X'ıma bir de adı boy verdi. Bir şartla sizin dediğinizi ederim ki, sağ olun. Bir daha mənə bacı demeyesiniz. Bacı demeyeyim, benim gözüm üstü anam, demerim. Aşı anam da deme. Ay bacı, bacı deme, ana deme. Ben ne diyeyim, adı ne diyeyim de. Bilirsiniz, benim adım. Ay. Səbinə Alovludur. Alovludur? Bəli. Hə, laf yaxşı, Alovunla böyüyəsən Səbinə xanım. Şad oldum. Santexnik. Bəli. Bu əlinizdəki paltarlarınız sizə isti deyil. Deyəndə ki, Səbinə xanım, mənim biraz canımda şey var, bu Vastapalajeni, bəli. O görə mən olmazayım, mən üşüdürəm deyə. İşin narahat olma. Yox, bildim mi? Mən... Ev istedir, sənə soyuq olmaz. Baxma da, indi adam üşüyür. Yox, ev bir dey. Əşi, narahat olma. Ev istidir. Bilirəm, ev istidir. Soğuk olmaz sənə. Onun soğuk olur, deməyə biraz. Hay. Maykon aş Süzənə dönüb ki? Aş Süzənə dönüb deyəndə ki, bu hələ belə Maykada öyle bu. Necə aş Süzən? Mən mı dolların 1.90 olan vaxtı almışam. Olsa bunu xlor düşkünə qoydu bu kəsən əsləri. Ver buna evi yoxdur, ver atın maşını. Yox, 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 yox. Sən cavab verin. Verin. Ne, yox, verin. Nədir o? Deyirsən, həkiməm. Axı, demədin nə həkimsən? Mən... Mənzura xanım. Mənzura deyil. Nədir? Mənzura deyil. Səbinə. Səbinə, Allah'ım, deyiləm də. Səbinə xanım, mən əvvəllər nevropatoloq idim. Buyur, baxdım ki, nevropatoloqlar çox aldı. Pul qazanamadım. Sonra eşitdim ki, bu açıq ürək əməliyyatı yoxdur, bunda yaxşı pul var. Getdim Sədərəyə, yerin məlum. Oradan elə bıçaq aldım, qayçı aldım, anyonlar aldım. Gəldim açıq ürək əməliyyatı elədim. Buyur, bir deyə baxdım ki, mən açıq ürək əməliyyatına gələn çoxlu həkimlər olurak. Pulu bölüşdürəndə ki, mənə işinə qalmış. Onları da verməliyəm də. İndi belə onda yaxşı qazanırdım. Məsələn, 10 deyə əməliyyatım olurdu, evə gələrdim 35, 36 manat. Bir deyə 45 manat mənim pulum olurdu, belə yola belə qazanırdım. İndi iş biraz zəifdir. Özüm indi bu zat edirəm, plastik bu əməliyyat edirəm. Boş vaxtında ki, bu santexnik kimi fəaliyyət edirəm. Bəli. Nədir o? Sevgilim gəldi, Qılman.
Kılma sevgilim geldi. Geldi geldi de gelsin olsun. Kılma öldürür seni de ben de çörek. Meğerle hün öldürür. Kılma öldürecek gizlen. Hadi gizlen. Kılma kartası gizlen. Bir gel. Gel gizlen. Bir gizlen onun altına ne bileyim. Ara istersen. Kılma geldi sevgilim öldüreceğim ben de senden de kılma sevgilim. Başı vay durma gene kaldım ellerde. Ben de ecep kaldım ortalarda. Ben haram başın töküm taşıma. Tezele aygınlığım tezele indi bir dakika kapını kırıp girecek içeri. Girecek diyen de kimle inermişem. Ortada bir derin yok, şampanya yok, şakalak yok. Girip rende pinjama yok. Ne diyecek ki ben ne vermişem ki ben neyim ya. Aygınlığım tezele kaç gizlen. Hele değil kaç gizlen. Hara kaçın. Kim girip kravatın altına? Kravatın altında oranı bilir. Oranı fetse getiren orada tutun. Orada tutun bir şey. Merhaba peki girip kaldınık içine. Kaldınık eşyapını getiren tutun. Orada tutun. Ay ölmüş çepeney. Ben hara kaçın. Kaçın katın balkona. Ayaktan kapını döverim niye kapını açmırsan? Düştüm aşağıdan balkona da baktım ki belki sigaret çekirsen, sigaret de çekmirsen. De görüm kapını mı niye açmırsan ayaktan? Ay şu kiloya bakırdım da işitmemişim. Az hele böyle kilolar ben çok görmüşüm. De görüm kilonun kahramanını hara gizletmişsen. Hani o? Hara gizletmişsen denem bana. Az. Bu da çeten defa çıdoy ha bu defa onu tutsam seni bağışlamayacağım. Hisseliyem ki burada nese var. Oturduğum yerde benimle belaya düştü. Ay kılman yaşamak istiyorsan da tullanayım. Gel yeter tullanayım. Ay dayı. Kurban oğlum o zibil yediresin biraz beri getir de. Bir damcı kabağa ver. Sakla. Biraz sağa. Ay sağ ol. Hoppanım. Ay hala. O mümkünse elinde putulka var ha o atma da zibil yeşiğine. Ay arba sen mi balazım mühüm dilim atma da. Ne ibn arvat diye attı ya. Araba. Ben kullanmalıyım, varyantım yok da. 1, 2, 3 gittim. Gel diyorum. Hala gizletmiş bana. Hala. Az o zibil yeşiğin içindeki bizim kılmanda öl. Kim? Və beləliklə aksiya iştirakçılarının sözlərinə görə bu məsələ tez bir zamanda ekspertlər aydınlıq gətirməlidir. Bu sizə təqdim edəcəyimiz son reportaj idi və üzr istəyirəm, siz kimsiniz? Hər vaxtınız qədər müəllim. Siz canlı efirdəsiniz, biz canlı efirdəyik. Salam eləkim, nətərsiz. Olar mən deyək. Bəli, buyurun. Bu elə bizim ekspertlər və qonaqlar üçün stoldur. Xoş gəlmişsiniz, özünüzü təqdim edin. Çox sağ olun, damcı hündür deyək. Bəli, çox sağ olun. Özünüzü zəhmət olmasa təqdim eləyin. Aytəkin xanım. Aytən Səfərova. Aycan. Bəli. Aytən xanım, çox sağ olun. Mənə dəvətinizə görə sizə dərin minnətdarlığımla bərabər təşəkkürümü də həmsinin vurğulayıram. Bəli, təşəkkür edirəm. Mən özüm Respublikada tanınan və sevilən, seçilən uzman Qılman Hoca tək barmağam. Mən çıxdım sizin verilişinizə, sizə dərin təşəkkürümü bildirəm. Çox sağ olun. Çünki mən ATV kanalına çıxanda mənim toylarım kalendarlandı. Aydındır. Bəli, üzr istəyirəm. Deməli, oldunuz uzman doktor. Bəli, uzman Qılman Hoca. Uzman doktor, yəni sizə Qılman deyərək. Qılman müəllim. Əsladım uzmandır, Qılman. Aydındır, başa düşdüm. Qılman müəllim, mən sizə çox gözəl başa düşdüm. Bəli, beləliklə, ilk sualım bir qədər əvvəl elə bu haqda sujet getdi. Deməli, bilirsiniz ki, neft hasilədən ölkələr təşkilatı, APEC üzvləri son bir həftə ərzində aktiv neft quyularının sayını 2 qat artırıblar. Və bu da son il yarımda maksimum say deməkdir. Sizcə bu artım ümumi qloballaşma prosesinə hansı təsir göstərəcək və featureslərin aşağı düşməsinə gətirib çıxaracaq ya ümumiyyətlə gətirib? Həbs, belə yaxşı, mühündürlük idi. Elə siz də featureslər kimi belə aşağıda olsanız yaxşıdır. Olar bir deyədi o sualı təzdir. Mən fikrim qaldı o solda, o yadımdan çıxdı. Deməli, bilirsiniz ki, APEC üzvləri, onlar aktiv neft quyularının sayını artıq artırıblar və bu da son il yarım ərzində, bəli, çox adam ümumiyyətlə bu xəbərdən şoka düşdü, belə kəskin reaksiyalar var. Bu deyilənə görə ümumi qloballaşma prosesinə öz təsirini göstərə bilər. Sizcə bir ekspert olaraq hansı fikirdəsiniz, yəni hansı təsir göstərə bilər? Bilirəm, çətin sualdır, bəli, mən sizə başa düşürəm. Bəli, Aytan xanım. Ümumiyyətlə, OPK, bu OPK uzi deyil,
Gəlin bir baş onda ikinci sualım mən. Keçək üçüncü sualı, bəli. Çünki iqtisadi, iqtisadi aləmdə, dünyanın iqtisadi həyatında elə bir proseslər baş verir ki, hamımızı şoka salır. Bu bir tərəfə, siz bilirsiniz ki, bir neçə il əvvəl İslandiyada Eyjafjallajökull vulkanı püskürmüşdü və bu da nəticədə Avropa deməli hava məkanında reyslər həyata keçirən təyyarələrin neçə-neçə təyyarəni deməli reysini təxirə salmışdı və bu milyonlarla, 100 milyonlarla dollar dəyərində deməli böyük bir ziyan vurmuşdu Avropa ölkələrinə. Və siz necə düşünürsünüz? Yəni hal-hazırda həmin vulkan aktivləşməkdədir. Hansı hava məkanını alternativ olaraq seçmək olar? Ümumiyyətlə, vulkanın xeyri çox böyükdür. Yəni, palçıdır. Yox, əslində, başa düşürəm. Yəni, bu ziyanından da söhbət gedir. Bu ziyanından çox xeyri var. Yəni, dədə-babadan bu palçıq vannası eşitmişsiniz, palçıq yannası ziyad qəbul edirdilər. Yəni, nə qədər vulkan çox püskürsə, o palçıq vannasını qəbul edən xəstələrimin sayı da çox alır. Bəli, başa düşürəm. Mən sən axtarıram, sən burada neyin? Sana suallara salam edin. Nedir o? Şirinin birisi kızını kastırmaya gitmedik. Dur git. Dəyərləri kim istəyir? Mən cəmaat qarşısında bir abir elədiniz. Buyurun. Mən üzr istəyirəm. Heç olmasa mədəniyyətləri hamı istəyirlər. Hallen şaran. Mahnıya bak. Alo. Alo. Gel ol deyma. Alo. Gel bazı buyurun buyurun. Harun ağrıyır. Hamamda yıxılmışsan, burnun unitaza deyib, qan açılıb. Bu, yox, yox, qan açılmalıdır, mütləq, mütləq. Qulaq az, ərin öyrədir. Hə, bir də ondan xahiş elə, sədisin ki, sevməyə uzaq edərin. O deyən kimi bir də qoysun ağzının üstündən. Bəli, fışqırmalıdır, fışqırmalıdır. Mən də, mən də, mən də. Çox sağ olun, çox sağ olun. Salam əleyküm. Nətərdir, nətərdir. Nə var, zəhmət olmasa oradan əyğua baxıl deyin, 50 manatı o yanda kasaya ödə gəl. 50 manat niyə kasaya ödəyirəm ki? Mən xəstə kimi gəlməmişəm. Mən həkiməm. Həkimsən? Ay, yazıq. Həkimdir. Ha, mənim üçün fərqi yoxdur. Həkimsən, xəstəsən, sağlamsan, nəsən. Mənim otağıma gürdünsə 50 manat ödəməlisən. Doktor, mən niyə 50 manat ödəyim? Mən həkiməm. Həkim, dedim, nəhün ödəməlisən də, yeri ödə gəl danışarım, yeri. Necə gözəl açılır, görürsünüz? Bəli, bəli. Ehtiyatlı olun. Hə, sənətləri doldurdunuz. Deməli, buyurun, bu sizin sənətlər. 50 manat ödəniş eləyəsiniz. Hansı bank ödəməliyəm pulu, qardaş? Ürəyin istəyən bankda, terminalda, internetlə də ödəniş eləyə bilərsiniz. Amma indi nə qədər ki, mən buradayım, elə nağdı çıxart 50 manat verirsən mənə. Ondan sonra mən sənin işini deyəcəm, qardaş. Deməli, bu gördüyün qoğaldır. Şəkər bura, badan buranı. Götürürsən, vurursan qoltuğuna. Gidirsən avtovağzalda, orada, burada başlayırsan satmağa. Qardaş, mən pulku satmaq deyirdim. Mən ekspedit işi deyirdim. Hayır qardaş, elə bu da onun kimi bir şeydir. Onlar güyən ağarır ki, onlar da elə mal satır da. Yox, hayır qardaş, mən o rayonlarda qalustuklu, kostyumda mal paylayırlar. O işdən deyirəm, qardaş. Kim sana deyir ki, tut bunu. Giyinirsən evdə kəstumunu, şəlvarını, qalustukunda vurursan, yüreğin hansı rayonu istəyir, get sat. Davay, get sat, aynaqlı gələcəm səndən, pulu yarıba yarı bölərik. Davay, yalla. Pazar olsun. Sağ ol, qardaş. Əhməd, sür, sür, Əhməd, sür, getdik. Vaya, qışqıra, qışqıra, sağ. Bana atam, bu maşınları görsən, taksitlər hamısı. Bunlar hamısı bizim şirkətin maşınlarıdır. İşləməyən işləməz. Biz vermiş olar ola. Dolanırlar da, çörək pul dolanırlar. Mənə bax, əgər sən də istəyirsən, sənə belə bir maşın olsun, sən mənə qabaqcadan 500 manat ver və 48 ay ərzində 500 manat ödə, axırda maşın sənə qalsın. Necədir? Yox, qardaş, bu 25 min pul eləyir. Mən 25 minə 5 dənə oletdə alaram. Bax, o belə mənə sərf eləməz. Sərf eləməz, düzdür, mən də onu biləm sərf eləməz. Bağa gəlimi sən yanıma. Bir mənə şirinliyə elə, bir tanışlıq ver. Nə var, nə yox, divijen elə. Sən kimin oğlusan? Mən Rafəddinin oğlu. Rafəddinin alamını bayaqdan diləndə ala, Rafəddinin oğlu gəlsin. Mən ona hörmət eləməyim. Sənə 07 yox, sənə mən emel verəcəm. Qurbandır sənə. Sən mənə 500 manatı verin də. Sən mənim atamı hardan tanıyırsan? Ala, sənin atonla mənim günlərim olub. Sən uşaq olardın. Yiyib bitmişəm oyna. Ala, hə, ver 500 manatı. Su, dolandı özün üçün də. Da bax, görüm. Salam, baş qurban olum. Sizdə işçi lazım deyil, bunu işə düzəldək burada. Yox. Yox, hə, sağ ol, qurban olum. Eşitsən? Burada iş yoxdur. Amma narahat olma da, bizim şirkət sana iş tapacaq. Amma qurban olum, söz vermə ki,
Sən iş tapanda bu qabağa gedəsən adam olasan, ne çoxlu pulun olacaq. Onda məni də yanağa götürərsən də nə olar qurban olur. Bir dəqiqə daha nə? Mən indi düşüb qapı-qapı iş axtaracaqdımsa, elə gedib özüm tapardım da. Bax kreativdir, xoşuma gəldi. Düz deyirsən, bunu səhərdən deyilər. Mənim ayağım qırılır da oturum səni gözləyim. Yer yer iş tap, eşidirsən? İdeyanı mən vermişəm də təklif məndən gəlib. Həvəsləndirmişəm səni. Oradan mənə pul verərsən, yaxşı? Sən məni gic yerinə qoymusan, ya baş xarab yerinə qoymusan? Yox, başın xarab olmağı yaxşıdır da, çünki sən işsizsən axı. Avara qalmışsan, başın xarab olub. Gic-gic danışma, gəl düş qabağıma, sana iş tapacağım, gəl. İndi sən mənim yanıma gəlmirsənsə, mən səni yoxlamalıyam da, sənin savadın nətərdi, nə bilirsən, nə bilmirsən, belə üzr istəyirəm dönə-dönə, hansı yuvan quşusan, belə yaxşı mənada da. İndi həkimlər var ki, bir damcı oxuyurlar, gedirlər hardansa bir dənə uzmanlıq sertifikatı, burada kör oldu, bu nədir? Gedib bir dənə uzmanlıq sertifikatı alırlar, gəlirlər ki, mən uzmanam. Ay həkim, elə şey yoxdur axı. Elə şey yoxdur. Nətər yoxdur, deyirsən, yox, qanımı qaraldırır. Elə mən özüm Türkiyədən uzmanlığı 60 TL almışam da vaxtı. Nətər yoxdur, elə mən özüm. Həkim, mən Türkiyədə avtomologiyanı bitirib gəlmişim. Avtomologiyanı? Bu avtomologiya şey deyir, bu avtomobillə yadla bağlı, bu maşın qayırma ilə zədmə. Yox, ey qardaş, göz həkimidir. Göz həkimi? Göz həkimi bu şey deyir, endokrinoloq. Endokrinoloq şəkər xəstəliyinə aid. Nə bilim vallahi. Şəkər bu şey deyir bu, qastroloq. Yox, ey ay həkim, bir dənə qastritdir, o da xəstəlik. Hələ dilləmi, dillə, bu. Bilirəm, intihası səni yoxlamaqsa sual cavab verirdim, səni işə götürürəm. İntihası mənim bu yaxınlarda, bir də kitabım çıxıb, baba. Müalicə üçün hər səhər bir rumka araq içib maşın sürmək olarmı? İndi hələlik bir şirinlik kimi bir 3 manat ver bu kitabı götür məndən, mən səni işə götürürüm. Elə kitab olar, ay həkim. Ma vaxt deyir, elə kitab olar. Nöhün olmur, nöhün olmur. O qədər deyirsən, nə qədər səhər-səri oğlanları saxlayırlar ki, bəs içkilisən. O kitabı göstərməli ki, bəli səhər-səri müalicə üçün 50 qram içmək olar. Buyur. Mən özüm baxıram, sən özün də yiyibsən oğlan oxuyursan, ha? Yiyibsən sən? Yiyibsən sən. Nə var, izləyəm, vurdur, elin onarda da akşam oturaq onu. Akşam yiyibsən. Geç ver, geç ver, hələ bir geç ver. Geç verir, belə beş yox, belə beş yox. Yazınız qurtardınız? Bəli, bəli. Aha. İndi zəhmət olmasa 10 manat blankın rüsumunu ödəyin. Ondan sonra mən sizə deyəcəm nə etmək lazımdır. Ay qardaş, axı ödədin, verdin bayaq. Hə, hə, doğrudan siz bayaq ödəmişdiniz. Bizdə qaldı deməli nə? 49 manat sığorta rüsumu. Onu da ödəyin, vəssalam. Mən sizə deyəcəm nə etmək lazımdır. Mənə izah edin, 49 manatı mən niyə ödəməliyəm? Nə sığortasıdır? Ay qardaş, yəni bax, ay eyni suallardır bu. Təkrar-təkrar verirsiniz. Bu sığortadır. Başa düşürsüz? Sığorta. Sığortanı pulu istəyirəm. Mən başqa nə istəyirəm ki? Bu sığorta, qardaş, sizin öz təhlükəsizliyiniz üçündür. Bax, bu sığortanı biz götürəndə belə, yəni 49 manatı ödədiniz, vəssalam. Səhərsi günü sizi işdən çıxartdılar, elədilər, ondan sonra, yəni bunu loro dildə başa salaram. Elmi dildə mən sizi başa salsam, siz heç bir şey başa düşməyəcəksiniz. Bu sığorta, fərdi, hüquqi və fiziki şəxslərin sığortalarının müqabilləşdirilməsi üzrə sahibkarlığın, eləcə də sahibkarlığa dəstək olanların və bunun müqabilində işlərin ortaya çıxması üzrə onların optimallaşdırılmasını rəsmiləşdirən bir sənəddir. Vəssalam, siz onsuz da bayaqdan mənə baxırsınız, heç bir şey başa düşmürsünüz. 49 manatı ödəyin, vəssalam, bunu qoyuruq bir qırağa. Orada da blankda telefon nömrələri var. O telefon nömrələri ilə əlaqə saxlayırsınız, o adam gəlir sizi aparır, işlə təmin edir də. Vəssalam da. Sonra yığarsınız da, indi məcbur deyil ki, indi yığarsınız. Yox, yox, bu dəqiqə, bu dəqiqə, bu dəqiqə. Telefon söndürülüb, cavab vermir. Ola bilər indi metrodadır, ola bilər indi başı qarışıqdır. Gedin, zəngin, o adam sizi götürəcək, aparacaq işinə təmin edəcək də. Vəssalam, Dıngılış orada aşağıda gözləyənlərdən çağır, yavaş-yavaş gəlsinlər. Kapitan Qarayev, deməli siz burada dələduzluqla məşğulsunuz, hə? Öfrə, öfrə, qaqaq! Bir kəlmə ilə sənin işi həll elədi, narahat olma. Təbrik eləyirəm, səni bu moykaya düzəltdim işə, 40-60-a işləyirsən, kef elə. Qaqa nətər olmalıdır. Nə? Moykada? Hə. Kişsən sən? Madəsə, deyir. Sən məni gül kimi işimdən eləmişsən, sən mənə nəvətlər vermişdin, hə? Nə işləmişsən, bahta işləyirdin, dayı bətbəxt, cəmatın pulunu saydın, axırda sənə də qalmırdı. Sən bu boyda şərait yaratmışam, bəy balası kimi gəlsən işə. Sapoğu giyinirsən, o şırangı götürsən, burada bahalı maşınlar olacaq da klientlər. Onlarla da dostlaşsan, maşınlarını yürürsən, pulu qoyub cibə giyirsən. Bundan oyana sana nə yaxşılıq eləyim, ay bətbət. Mənlə belə danışma, sən məni səhərdən axşama qədər işimi əlimdən almışsan, bilirsən, xəbərim var mı? Nə deyirsən sən? Sənə deyirəm. Sən buyundan özdə mənə fəlakət məllim deyirsən, bu bir. İkincisi də ki, beynimi xarab eləmə, sürüş burada yavaş. Sən mənim beynimi səhərdən xarab eləmə. Sən əlini sal aşağı.
Söhbətə şirin gəlib, hala. Dutsun o bizi, iki diş dartın yuxarı, stop edin. Nə olub, hala? Nə söhbətdir? Şirin, bilirsən, ben əsəbi adamam da, bu saat beyin xarab olacaq. Kim dana, nə olub, dana deyin, dana. Bilmirəm, nə olub. Bax, mən gül kimi banyoda işləyirdim, düz deyil. Bu kütbeyin gəlib məni banyoda. Dedi ki, qardaş, burada işləməkdənsə, gəl gedək, bundan da maaşı çox olan bir işə səni düzəldim. Ha, mən də dedim ki, müdürlə vəziyyətim yaxşı deyil də, sən bir dənə müdürə dinlən. Bu müdürün yanına girib nə dedisə, müdür məni işdən qovur. Hörmətə bax, ha, sən hörmətə bax. İndi mənə deyir ki, gəl Moykoda Moyşik işlə. Buna bax da. Pis deyirəm. İndi bir dənə qoy məndə, mənə bax. Ay yazıq, birincisi kütbeyin sənsən bu dör. Hədsə qal. Dilən deyək, bu Moyka işə elədi ki, 15-20 il işlədin, hə, işləyəndən sonra, klientu yığandan sonra. Yalandan deyirsən ki, böyrəyim ağrı, böyrəyim xəstədir. Xalxın kişiləri kimi oturursan kresloda, baxırsan, neçədən başın gəldi, neçədən başın getdi. Pulumu qazarsan da la, o pulumun yarısını xərcləyirsən evə, yarısını da böyrəyi marizə edirsən. Pis deyil bu. Buna yaxşılıq yox deyil, bu yaxşılıq biləndir. Yeri gediş olsa sən sərəcə, yeri. Bir dəqiqə deyəm. Sizin başınız xarab olub. Sənə lazım açılacaq, sənin işini. Gel bir dənə. Əlimi çəkin, əlimi çəkin. Salaran, əlimi çəkin. Eşli təşkili. Bu insana yaxşılıq yoxdur, ha? Özdə, bunu gül kimi yerə gətmişəm Moykuya. Təmiz hava, su, təmiz su. Şimdə sən səhərdən bundan gəzirəm, iti verir, ha, iti. Sana bir işlət lazımdır, zumbur. Gəl bura işin başına. Yox, yox, gələk. Adın nə oldu? Qurban. Qurban, mən isə işə götürdüm. Təbrik edirəm, xeyirli olsun. Çox sağ ol, xeyirli olsun. Buyur, get otağıma, get. İndi yaxşı, mən səndən bu kitabı aldım. Düzdür? Gəl. İndi mən harada əyləşəcəm, mənim otağım haradadır, harada işləyəcəm burada. Harada işləyəcəm deyəndə ki, ay qardaş, bizim elə klinika buradır, hə? Buy. Nə buy, nə olub ki bura? Gül kimi yaşıllıq, çəmənlik, təbiətin qoyunu, güllər, çiçəklər cəhcəh vurur. Buna bax, dağlara, təbiətə panoraması var. Panorama? Bəli. Panoraması var. Hələ deyəmirəm, üstümə gəlmə, olsun elə panorama. Ə, yaxşı, bildim. Bəs yaxşı, mən qışda harada işləyəcəm? Ay qardaş, elə qışda da burada işləyəcəksən. Buy, qəşəng parnik quracaq burada, kolyonka çəkəcəyik, qəşəng qazı, pesi, hamısı oturacaq üstündə də. Hə, nə görmüşsün bu padvalli tam şeyin ya da, Zagibalovkada yığışır sonra, qəşəng yerdə bura. Buy. Ay qardaş, mən pulumu ver, mən lazımdır. Ələ nə pul, ələ? Sənin klinikun lazımdır. Üç mark pul verirsən, pulumu ver, pul zədə oxumaz bayra. Aşı, pulumu ver. Qaşı, yeri qarnını qaşı, yeri burdan. Pul, nə pul? Buy, nə olu və qırma? Görmüşsən bu, qarnımı qaraldırma, pulumu ver. Nə olu və qardaş, nə düşmüsən kişinin üstünə? Görmüşsən? Nə olu və? Gəlmişəm işə düzəlməyə, məndən pul alır. İndi deyir ki, bu açıq havada burada işlə. Burada işləmək olar. Buy. Olar burada işləmək, niyə olmur, Gül kimi açıq havada klinika açıq da, o boyda yaşıl teatr açıq havada konsert verir, işləyir. Bu boyda Qılman Uzman Hoca açıq havada işləyə bilmir. Gəlmişəm mən Qılman Uzman Hocanın yanına, o boyda mən. Bəli. Gəlmişəm ki, açıq havada açıq ürək əməliyyat edeyim. Bəli. Davay, davay, bas bayraq. Reanimasiyadan bas bayraq. Mən çıxırıq, ona mən pulumu ver gedim. Gəl, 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 Kim idi mənə çağıran, kim idi? Ara, mənəm, ay, hinduşka adam çağırır. Nə bilim, elə bilim, ona çağırdı, çox qalır. Ara, kirimiz orada gördük, gəldik. Dirəm, bana Aqsaqqalın aptekini uğrayıblar. Mənim də maşımı soyublar. Sənin də evi yarıblar. Biz də elə bir yara sən eləmirsən, oğru sənsən. Yox, mən eləməmişəm, mən nə şübhələrdir sən? Mən eşliyirsən, Aqsaqqal. Mən nə şübhələrsən sən? Mən özüm də axır zaman nəsə, özüm nə şübhələrəm yamanda. Bəlkə deyirəm, polisə verəsin. Biz də səndən şübhələnirdik. Sən də evi oğrayıblarsan, deməli sən də ölsən də tıpoy. Səndən şübhələnirdik. Başa düşdüm. İndi sən nə bilsən ki, mən oğramamışam. Bəlkə mən elə artistliyə eləyirəm, oğramışam. Özüm belə eləyirəm ki, şübhələnməyəsin mənə. Ay ki, sən də evi oğrayıblar da. Mənim evimi oğrayıblar. Sən oğrunu da gən halın var, xəstə. Yəqin ki, eyni adamlardır da. Mənim aptekim, bunun başını, sənin də toyuq dizən. Mənim evimi dəqiq oğrayıblar, bilmirsən. Aha, da, bəsələ, sən televizorda çıxın, bağırla da, raşoq belə, nə bilmək. Yox, eşlisən, bax bu məsələdə əgər məndən şübhələnmişsinizsə, məni polisə verin. Yox, əgər polisə verməsən, gedib sizdən şikayət eləyəcəm ki, bu söhbətin üstünü bilirsiniz, atmırsınız da, başa düşdü. Bəlkə elə məni oğurlamışsın. Əlmi bırax. Mən də dəqiq bilmirəm, ona görə soruşsam. Şirin, mən sənə nə dedim? Dedim bu tıpoydu, dedim bunun başı çatmır. Bu necə bu oğurluq eləyə bilər, bu ağıl bunda nə gəzir? 100% o oğurluğu hamımızdan, Şəmi ilə şaş eləyib. Şəmi şaşı kimdə mənim yanımda oğurluq eləyə? Sən onları bir gecənin içində nə tər oğurlayaramsa, əllə yaxlı da xəbərləri olmaz, başa düşdü. Mənim yanımda onlar kimdə oğurluq eləyə? Kəs ayana. Bir dəqiqə yaxsaq da. İtiyi verin. Mən Ujey Çönirəm. Niyə, nə oldu, yəni? Aqsaqqa, əgər sən dünün kimi olsa ya, bu
oğrular Şəmiş oşa olsa ya, onları sancaqla sancırıcam. Ama deyirəm, mən oğuramışam da, Şəmiş oşa, məndən özüm-özümdən şübhələyirəm. Silhini və çıxma oradan, oğrunu tapaq, sənə də deyəcəyik. Əkin, mən özüm-özümdən şübhələnən adamam, nə tədir? Giz, infarkt eləyir adamı. Vay, bu ne de, bu ne de, ay şöşü. Şəmi, yarıflar mağazinimizi, vay, bu ne de. Ay, evimiz yıxıldı, evimiz yıxıldı, ay şöşü, ay. Bəs sən bu mağazaya oğru nətər girib fikirləşmirsən sən onu? Ay, nətər fikirləşmirsən, hərdən girəcək? Kanserlerin yerinden girip, dayı, telif kanserleri sarıflar içeri. Balaca deşikten, sıçan balası kimi girifler mağazını bütün yarıflar. Mən sənə vaxtında derdim ki, şöşü, o köhnə BK kanserlerini çıxart, yerine təzə split kanserleri koy. Sən bana derdin ki, yox, koy, bir ilə işləsin sonra. Gördün indi axır nətər oldu? Mən nə bilim, Ayşe. Mən nə bilim, kasetada əldə etdilər heç olmasa. Yaxşı ki, mən kasaya pulu gizlədirəm altına ki, vergi gələndə tutmasın. Bir zədən o pulu əldə etmişsin. Ama sen o yığdığın bankada 50 köpüler, hamısını yığıb aparıblar. Ne karışırsın, ha? Özüm ölüm. 50 köpüler gidip hamısı. Hamısı. Vay dədə vay, mən onu gözlürdüm ki, ilin axırında o 50 qəpikləri qəşən biz götürək, gedək 2 dənə bilet alaq, istirahat edək xaricdə. Dədən evimiz yıxıldı da, evimiz yıxıldı da. Şərəfsiz oğrudular, Şəmi, sən buna bax, buna bax. Bir qazan əla tumunun hamısını açıb, içindəki buğduşları yığıb aparıblar. Nədə? Tum tutamıyor, ancaq buğduşları. Hələ ona bax, qatığın, onu, qatığın üstündə kesən qaymağa bax, onu da yeyib, qatıb gedib, bu nə şərəfsiz adamdır, belə adam olar. Şərəfsiz yox, bu adam döyüb atışı, götürüb üstü sigeri satırdı kasir, bu. Üç şöpükdən, dört dənəsini çəkib elə mağazında tutulub qatışı. Belə şey olarmı, belə, kompota bax, şöşü, meyvələrini yeyiblər, sokum saxlayıblar. Bu nə güc oldu da, belə olurlar Şəmi. Sənə dedim şöşü, vaxtına gəl kamera qoyaq. Dedin ki, yox Şəmi, rastxoddur, nə bilim nədir, indi oturub baxardıq, görək ki, bu məsələni kim eləyib, kim oğurlayıb? Mən nə bilim, axşamlar olacaq. Sən oğurları tapmalısın, mən özdə şübhələndiyim adam yoxdur, amma tapmalısın. Çərəz at delində bütün əvi, əncil qurusu, nə var, 6 kiloya yaxın şey yiyib. Nə danışsın, mən də deyirəm, o tuvalet kağızlarının zadını da oğurlayıblar, 100%. Tuvalet matdə elə baxmadım, vay, nə şərəfsiz oğ olacaq ki? Bu ya saqqaldır, ya şirindir, ya da fəlakət. Yox, yox, Şəmi. Ay Şəmi, sən xalan oğluna qulaq as. Ola bilməz. Belə şeyi yalnız və yalnız fəlakət gir eləyə bilər. Belə gec oğlu olaraq dağıdıb hər yeri çıxıb gedir. Yaxşı, yaxşı, yaxşı. Mən buraları yeri yığış eləyim, Şöşü. Sən onları taxmırsan, kazlit eləyirsən, telefona çəkib mənə göstərirsən. Kazlit nədə? Yaxşı. Aparacam hamısını eşit. Davay. Ceyranım, ay ceyranım, küsme menden ay ceyranım, pıh pıh, ben senden küssem de pıh, sen küsme gel ay ceyranım, pıh pıh pıh, pıh pıh, mava mava mava, ne terdi, ne terdi, ne terdi. Bir dakika diyeyim ben, böyle şeyler korktum ya, ben ne ağırsam. Bir ne ağırıram ki, sen mi tanımadın? Yok. Ben tanımadım, benim de kılma, kılman doktor. Bir az zamanın şotunu vermedim restoranda, neler de? Tanıdım, ne dersen, bir dakika diyorsun, şu diyeleme diyorum, ne dersen de diyorum sözünü. Sen kurban olun, bana bir tane arvat kalkakası lazımdır, Karaleyde. Laf yakışı, başımız olsun, yoldaşın neyse raz mı ergeyinir buradan sesine? Yok, sen bana düz başa düşemedin, ben bu öyü yaparmıram, ben özüme lazımdır. Bu, yüksek düştü sana. Ne bu? Korkan neydi sana? Sen neyin lazım ben neyin lazım? Belki ben o ad gün yaparım. Belki ben o babamın gübleyini de babama vereceğim. Belki de özüm giyineceğim. Pılı inandır, verin ver. Bu ne danışın? Ayıp değil senin için kaka. Nühün, nühün ayıp değil. Sen arvat... Nühün, nühün ne de kaka? Neter nühün ne de? Sen arvat paltarı satmağa utanmırsan. Ben kalkotka giyinmeye utandım. Ne yapayım kalkotka giyinmeye? Yakşı illem, ezeb illem. Mal satıram da, uğruq eləmirəm ki, özüm yeyinmirəm ki. Sən canı üçün mənə də nöhün giz qılman deyərlər, səhəbi gəl kəllə qoyub qaçaram, ömür boyu mənə tanməzsən, mənə kalkotka verib deyər. Sən mənə heç dədə eləyənməzsən, davay, başımı xarab eləmə, yer get burdan, pılını ver, yer get. Neçəyəz o? 5 manat. Biraz aşağı o mənə. Olmaz. Mənə o, yoxdur. Bildim də. Yaxşı yox. Yer get dənə, başımı xarab eləmə. Bizim yürüdür. Çox tatlı, çox qəşəng, çox bəyəndim. Tütün ekspertizadan uğurla keçdi, qutardı. Buyur, buyur. İndi sazan, ekspertizaya sazan gəlsin. Səki? Dur, mənim gözümsə. Səki, maki.
sazan gelir. Bura bak, kür çeksi senin için getirirem. Kür çeksi. Sağlar tutup bak burada şey banka yolun üstünden. Getir. Hele bu haftamızda minende tuturlar. Ay sağ ol, yi. Yi mi, yi mi? Sağ tatlı balık okşuyor. Bih bih, nuş nuş. Sağ ol. Aksakal, neye bakayım? Bəli. Bu tipi ekspertiza deyilsene, o böyle olurmuş. Buyur, ben öyle bilmem bu şılakla, zadla, aparat, rengen, mengen, obüsü, obüsü. Yap, yap. Buyur. Şılank, mılank, aparat, onların hiçbirine etibar yoktu. Buyur. Asıl düzgün ekspertizanı insan şahsen özü aparmalıdır. Buyur. Bəli, en düzgünü odur. Yaxşı, yaxşı. Olar ki, ben ondan biraz o tipi ekspertizadan bir damcı. Yok, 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 olmaz. Ola bilər bunda infeksiya olsun. Sana keser. Olmaz, hədəymə. Biz sən növün deyilə, biz balıqbaşı yiyənlərdən yiyə biraz o... Elmi tək, balıqbaşı, olmaz. Əldəymə, özüm baxmalıyam hamısına. Yaxşı, bax, bax. Davay, mənə o patoloji laboratoriyanı da getir, onu da yoxlayaq. Patoloji laboratoriya. Bəli. Arağı deyirsən? Bəli, patoloji laboratoriya. Məndə bir dəyə araq var. Buyur, buyur. Həsənabaddan malik göndərib zoğal arağı. Buyur, mı vurursan, gələ. Gələ. Nuş axsak bir dəyə məndə özümə dəyə, məndə vuram. Yox, yox, sən yox. Sən yox, sən yox. Qətiyyən olmaz. İyiyim. Vur, nuş olsun, nuş. Vur, nuş. Mümiyetim, mümiyetim. Bəli, ondan yana gel, hemen dəqiq bilinmir. Elə, Asaka, ne tərdi bir xəstəliyizə tapa bilirsən, yoxsa ne tərdi? Qadından nəsə hiss eləyirəm. Bunda nəsə çatışmamazlıq var. Asaka, siyə qurban olum. Yaxşı, gör indi ne tərdi, bir dən mü, hələ bilə, siyə qardaşım bu, hələ bilə, siyə qılman doktor. Halal edir, ne tərdi? Sağalır, sağalır. Şey. Balıq getdikcə tədricən sağalır. Xəstəlikləri keçir. Amma yenə də bunda nəsə simptomlar qalıb. Nəsə əlamətləri qalıb xəstəliyin. Simptomlar. Nəsə tam odur, nə tam sağalmır. Gəl aşağı gör qalıb indi odur simptomlar. Yox, yox, nəsə simptomlar da çıxdı getdi. Amma bu balığın immuniteti çox zəifdir. Ola bilər yanından biraz külək zədəsi, hava soyuq oldu, nasmır, burnu zadaxacaq, xəstələnəcək. Aşağı gəl. Çox pis şeylər başına gələ bilər. Nəyə mücə immunitetim təmiz zəiflədi. Gələ mün gör immuniteti nə tərdi. Sağ. Sağ, bu ilə də sənin balığın sağaldı. Nuş. Çox gözəl, təbrik edirəm. Gələn mıda vır, əl çək, vır. Vır axsaqqal, vır dincəl. Vır dincəl. İçək bütün sağlam balıqların sağlığına. Çox sağ. Tatlı balıqların sağlığına. Sən çox yaxşı oğlansan, Qılman. Çox sağ. Sənin balıqların da çox tərbiyəli, yaxşı balıqlardır. Nuş. İçək balıq. Nuş, nuş. Nuş axsaqqal, nuş. Sağ. İçdim. Her şey sağaldı balıklar. Su, gel, gel. Cazmaya. Şir kınağı. Serindi. Ayge'den güzel hil olun boynuma. Sağ ol. Sana ığıllar hazırlayacağım. Gel daha. Gelen defalarda seni yiyeceğim. Gel aksakal. Eşeğim kalmadı. Gel. Gel aksakal. Mın mın gününe bak. Mın yaşına bak. Başına bak. Bırak özüm geleceğim. Elini çek. Git. Aksakal gelin. Külbaş vay kılman. Kazandıkların orada buradadır. Ağ məni, qara məni Ağ məni, qara məni Qoyub beyaz əvarə məni Ağ məni, qara məni Ağ məni, qara məni Qoyub beyaz əvarə məni Laf çekib dərə məni Qoyub beyaz əvarə məni Lap çeki bir daha da məni Qoyu bəyat həva da məni Gönlər mesajını açın oxuyun Yana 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 için için oxuyun Gönlər mesajını açın oxuyun Yana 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 için için oxuyun Nəriyə bax, nəriyə, neçün baxdın nəriyə? Nəriyə bax, nəriyə, neçün baxdın nəriyə? Babamın parası yox,
Ne evlendir, ne ayet kimse değil. Buyur. Bağlış. Buyur. Dur, dur yığıştır bağlış. Bir dakika diyorum. Dur, dur, dur. Buyur, muhaba, felaket. Dur, dur yığıştır. Bir dakika diyorum, niye yığıştır? Bir yandan o gelir, bu kedi. Sen ne öhün gelmişsin? Bir dakika, bir dakika. Pıçağı zaten yığıştır, pıçağı. Ne? Pıçağı yığıştır. Ne? Pıçağı yığıştır, üstüne pıçak saçta. Bir dakika diyorum, ne pıçak var bende, ne pıçak. Dağılış biraz aral dur benimle, dağılış buradan, dağılış. Ben özüm, kulak as ama. O balıklara nezaret komitesinden gelmişim. He. Ben bilmeliyim sen bu balıklara ne zarftar ediyorsan. He, bir... Ona göre yığıştır o pıçağı. Yığıştır o pıçağı. Bir dakika diyen görüm. Üstüne pıçak çıkardım ben. Sen benim nöhüm bu pazarda şeratsın. Benim elimde pıçağım var. Hani benim pıçağım? Hani pıçağım? Ben gördüğümü deyirem. Beynimi harap eleme. Ben gördüğümü deyirem. Bu dil gördüğümü deyirem. Sen ben sen kurban olum. Sen kulağı asıp balıklara nezaretten gelmişsen. Lap yakşı. Mev şerreme de. Koy ben de sen başı salım elimi yollan de balığın eteğe. Başa sal ya. Ama. Mənim üstümə tüfək çıxartmaq lazımdır. Buy, baba, baba. Üstünə şeytan güllə qoyar. Mənim beynimi xarab eləmə. Ay cəmat, baba, ay mənim beynimi xarab eləmə mənim. Tüfəyin var, məndə şeyə qurban olum. Yığışdır, yığışdır, aral dur. Bir yaxşı qoydum qırağa, bax qoydum polkanın altına. Mən məcbur deyiləm balıq yeməyə ha. Mən məcbur deyiləm. Bu fəlakət. Bu hələ belə balıq deyil bu. Hələ belə nərə deyil bu. Sözü de görüm bu balıqlara necə nəzarət eləyirsən? Deyim də. Bu balıqların şikayəti nədir? Mən bilməliyəm. Deyim də, səbəb bu balıq var. Bu hələ belə balıq deyil. Bu mən dağlardan su gətirirəm, dağlardan. Mı saxlayıram o təmiz bulaq suyunda. Bax, baba bura bax. Neftçalada dağ var, cici-cici ağzına gələn danışsan. Nöhün yoxdur, nöhün yoxdur. Mən görməmişəm, yalan danışsan. Neftçalada nöhün yoxdur, səhər bax, özüm o baba dağların suyundan içirəm, baba. Maşallah, tertemiz kulluk edeceğim ben. Ben niye söğüş söğürsen? Söğüş niye söğürsen? Ben seninle söz soruşurum, niye söğüş söğürsen? Allah ben söğüş söğürsen. Söğüş niye söğürsen bana? Bilmem. Niye tehkir edeceksin beni? Harıyorsan ben sen. Aşağıya kurban olurum, ben ne vakit söğüş söğürdüm? Eşli sen, beynimi karab edeyim, ben söğüş söğürme. Sence? Maddeyle görürüm, ben bilmeliyim ki bu balıklara karşı senin nezaretin necədir? Git oradan diri balık getir, ben ondan soruşum, görürüm. Sen ona karşı... Ne münasibət bəs deyirsən? Fəlakət bir yerdə olan, bax qulaq as, mən sən qulluqdan bir yerdə. Söz, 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 ətraflı məlumat verirəm sənə. Bax bu balıqlar var ha. Mən həftədə bunlara bir dəfə süd vannası qəbul elətdirirəm. Sütün içində bağ verə-verə-verə üzürlər. Canım çəkir. Bu, hə. Hər gecə yatanda bunların qabağına ləpə atıram, ləpə. Doğrudan deyirsən. Həm nöhün yalan deməliyəm ki. Sonra sənə canım desin, bax bu balıqların birinin ad günü olanda bir dənə tort alıram, atıram qabaqlarına, qoy yesinlər özləri üçün. Bu, hə, hə, nöhün. Sonra bax, qəşəng qıraqlarına şamlar düzürəm, körün qıraqlarına gecə o şam işığında da üzürlər, hə. Hə, başa düşdüm, başa düşdüm. Ay sağ ol. Əlini! Buyur, mənim. Əlini! Mən beynimi xarab eləmə. Get, o balığı gətir. Özüm soruşacağım ona. Mən sənə inanmıram. Yaxşı, mənə gözlə gəlləm onu. Yer, yer, bax, balığı gətir. Sən başıma ayqılma, otduğun yerdə belə. Get elə, beynimi xarab eləmə. Gəlləm, görüm, balıq gətirirəm sənə. Ne durma? Ne dur? Ben bana deyir ki sen bunların suyunu 3 ayda değişmişsin. Ben ne meselen sen neyse? Sen canı için yalandan deyir bu. Ben bunların suyu kesin hafta değişmişim. Ne meca? Bu balık yalandan danışır. Bu yalan danışır. Kür bunun başı. Yalancı değil bu. Diyem deyir de görürüm. Diyem. Ben deyir yalan danışsın he. Sen kurban düzün. He. Sen kurban düzün. He korkma düzün de korkma. Bu, kurma. Ben bana deyirsen bunları dört duvarda zatta saklıyorsan, he? Koymursan çıksınlar, gelsinler, parkazara çıkıp gelsinler. Bak, felaket, sen o, bak, o sefil canlı and olsun, bu var, ha? Adam içinde adam bir abreleyen balıkdır. Yalandan danışır bu. Doğrudan deyirsen. Göz, bu bir de gözlerine bak, gözlerine bak. Doğrudan deyirsen. He, bana bak, bana bak. Bu, neyle şey diyelim, hem şeye, benim yüreğe düştüm. Diyelim burada neye gözlesen, neye gözlesen, hemen bak, ona bak. Felaket sen mi? Sen gönleceğim. Ma rüşvet teşkil edilsen. Ay yok bir rüşvet teşkil edilsen ama. Ay yok bir dakika diyan da felaket bir dakika diyan da sen kurban olur. Mu sen hele bile vereyim, mu sen hele bile vereyim de. Pul versen. He pul pul vereyim sen. Kaç diyersen. Eşli sen. Ne de o? Onda sen o balığı da yola getirdin ama onda sohbet ele yola gelsin. Ama sen yola getirdim balıkla özüm danışarım de sonra sen mi yola azmı? Ay yok hemen sen inanmıram eşli. Ne de o? Sen sen telefona çekim ki. Dayık olsun da. Yok telefona çekme de mesela. Sen... Yok telefona çekim dayık olsun. Sen de bana ağarsan pul versen düzdür. He ben sen pul vereyim ki bu kaç diyersen. Hə, eşdir sən. Nə dur? O pulu rüşvət adından vermədə. Deyirəm ki, adınındır. Adınə görə hədiyyə verirəm. Yaxşı, buyur. Buyur. Təşəkkürəm deyir. Buyur, buyur. Sən nağarsan, indi nağarsan. Fəlakə, mı mən sənə verirəm ki, ad günü mübarək böyük oğlan olasan. Ad günü, bəs sənə həyat olsun. Obru pul da verdi, o məsələ danışdıq. Nöhü verdim də, o verdim. Bunu ad günümə görə verdim də, tupoy sənə ağzına gələn danışdı. Onu da ver, görürüm. Bunu da ona görə verirəm. Bunu da ona görə verirəm. Mənim üzrümdə çəkir. Yox, bir dəqiqə, sən mənim üzrümdə, mənim üzrümü çəkmə. Mənə bir yabur eləməyin, bu yekçalar ayırsın. Alo. Lan Şemim misin, cacık mısın? Sen nerede cacıksın? Haberin var mı? Sen nasıl ölmezsin oğlum? Sen nasıl ölmezsin la? Benim 500 bin dolarımı getirin. Getirin, buradan bir yere ayrılmıyorum ben. Bana bak. Hastanenin önündeyim. Bir yere ayrılmıyoruz biz buradan. Sen buradan çıkmadan benim 500 bin dolarımı benim ofisime yollamazsan
Zeynep, sen may, heç zat da eləyəmərsən. Başa düşdün? Başa düşdün arkadaş. Ben az. Sen? Bir külə döndü. Niye dur? Tamam mı lan? Tanış, çərənli özün için ne kadar istiyorsun? Al bunu. Bakmayın bana. Gel buraya. Gel buraya. Gel buraya. Gel buraya. Eğil. Eğer ki bu hastaneden eğil. Eğil la. Bilmiyorum abi. Eğer ki bu hastaneden bizden izinsiz biri çıkarsa sizin o ayakkabılarınız var ayakkabılarınızı. Ağzınızın içine sokarım. Geç yerine şimdi. Biz alemi dolandırıyoruz. Burada bunlar kalk bizi dolandırıyor ya. Suflar geldi, aynen sup geldi. Sup da öyle glikoza getirmişim sana, glikoza. Yeterli bak, şöyle geçeyim. Ay sağ ol, bak. Şöyle geçeyim sup getirmişim. Al, bak sor geçsin. Sor. Hem, öyle bir anası gibi, hem. Ben bilen de, gel de. Ben de gelen, bilen ben de. Hem, bestim, ulaşsın bestim. Yeterli. Ver böyle, bestim, elde bırakmışsın bunu. Bu ne katmamışam, ne katmamışam. Nohut da katmışam. Şemi. Sup geldi, sup geldi. Ay Şemi, dur ayağa. Dur ayağa, al Şemi, al. Ana sütü dik, glikoza dik. Hem geçsin. Gel, çıktın ağacından öldük, kırıldık. Hem, ay sağ ol, reker, neden deri? Bu ne de, bu müştüğün değil. Ay, ne olur, bir oğul gidelim ağzını vur. Gel, oğul, gel. Gözle. Oğul da öldüler, gel. Al, yi bundan bir damcı bundan yi. Yeterdi, ben. Ay sağ ol, nuş, nuş, bessin, hadi onlarla kalmak ki bessin, meğe görün, meğe görün, bessin, meğe görün, ay sağ ol, nuş olsun. Felaket, se, he, he, dil, he, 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 bir de sen süt getmişsen, glikoza, al hem geçsin. O müşkün değiş, he, müşkün değiş onu. Teze müşkün, onu cibinden çıkarttın hiç sen. Cibin cırık olar da, diyelim ben. O şirinin müşkünü koyarak. Şirinli müştüğünde kendisi şeyler. Şirinli müştüğünde? Ben sen o kadar muarece eledim, o kadar sen ille dava derman vurdum, ağlanmadın desin. Koy da birden cibin sırrı var. Senle adamım, senle adamım. Yaş gerek, güya değişim. Sup yoktur ben, sup yoktur. Sup bile getirin, vur geçsin bedene. Vur geçsin. Yeter mi? Gerçek, dağ yok dağlar. Dağ yok. Sen ne bilesen sup nedir? Bak sakal, geldi. Bak, bak. Sen bir de sup pişirmişsen tay beraber. Bak, bak. Vur bedene, sor geçsin. Sor. Bu öskürdür. Ne var? Bu almalısın getir. Öskürdür bu. Ondan dur da bu kartoflu değil. Misir supudur bu. Misir supu. Dur geçsin. Ay yok. Yok. Hadi, yok yok. Yer bırak. Öskürdür. Be. Uzanmaya bak. Vaziyete bak. Vaziyete bak. Al. Sana bir gel su getirmişim. Hiç kime bundan bir gel. Bir gel sana bir gel. Ne de o? Benim bedenimde yine ağrılar başlayıp. O. Bu cüncü cüncü ertiden atol içine birazdan. Ne var? Çok gözü o cüncü ertiye öğreştirme ya. Bildiğin bir damcı var idi kazan atmışlar. Tardı onu. He bir damcı. Vur yedene. Oy oy. He. Ha yiy oğlum yiy. Sütte. De de de. De de. Yeter. Nohut kaldı içinde. Al sütme. De de. Glikoz atı glikoz. Dersin ne kadar. Ben o mislere kalmadı. Yedin. Dersin. Birazdan gel geleceğim. Gel birazdan. Hem katlet getir. Stalitsli salat getir. Aksakal ben sakin ol. Gör sen hastayım. Aksakal. Danışmaktan elave şeyler eleme. Oğlun amca burada. Asla olmayan şeydi. Bedenimin hissiyatı yoktu. Yakşı yakşı Aksakal yakşı. Sen bedenimin hissiyatı yoktu. Zaten bizim burnumuzun hissiyatı var. Geldim, geldim, geldim. Kılman geldi, yetince kılman. Buy, mava, mava, mava. Hoş gelmişsen ay turist, ay turist, ay turist. Gelişin oldu bayram, ay turist, ay turist. Turist, ay turist, mehriban turist. Buy, buy turist. Sen ömrümün gezeysen, gezeysen ay turist. Sen benim yüreğimin ışığısın, size kurban olarım. Hoş gelmişsen benim bu restoranıma. Bazı, acılığın yadın var. What do you have that I can eat? Beni?
eat? Like what can I eat? Ah, şey qurban olum. Sən bu itini öhün istəyirsən məndən. Sən məndən yeməklər istə. Buyur, bir qazanda bilirsən nələr var. Gəl səbi sən mən nə verim bacayım? Bas şey verim mən. Keyfli beçə. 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 Beçə də beçə. What do you mean? I don't understand. Bu Tolstoy nədir? Səhər qurban Tolstoy. Nə Tolstoy balıq deyir. Beçə verim sənə. Bir sənə beçə rayon yeri. Onun keflisi. Elə bir vırıb beçə. Belə. Belə deyə. Verim sənə ondan bir deyə. Beçə. Nəhüm bilmir, bu beçə bilmir bu. Sən bilirsən beçə nədir? What do you have I can eat? I don't understand what you're saying. Söz söyle. Mənə sözsüz. Bir sən sənə verim mən. Sənə verim dana bastırması. Dana. Rayon yeri. Dana var ya dana. Öyle bir çoğu bastırıblar. Allah ölenleri rahmeti kazırlar. Bastırırlar. Verim ondan sənə bir deyemen. Verim dana. I don't understand. I mean, what do you have? Can I see your food table so I can eat something? Ay bala sen itini yiysen sen it gül kimi sənə yeməklər verim. Yapşı böyle itten. İt uzuz diye bilmem. Bir sən sənə gene verim. Sənə verim toğun. Elə bir çığırtmasın. Bir ağ dilim et. Geçə. Onu çığırdırlar. Bir sən yeter bak. Bak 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 bak. Şəhə qurban olum, mən burada kefimdən çığırmıram. Görsən ki, bacıya mən yeməklər təklif edirəm də. Başa sala bilsən, gəl başa sal. Bacı, sən ne burada ki, deyə gözəm, mən görüm orada nə var. Yaxşı şəhə qurban olaram. What are you talking about? Söyüşsüz. Gəl mənə. Gəl, qardaş, gəl. 2 dəqiqə darıxmıyım. Darıxmıyım. Vaxtınız xeyir olsun, əziz dinləyicilər, əziz tamaşaçılar, bizi izləyən tamaşaçılarımız da var əlbəttə və bugün bizim çox maraqlı bir qonağımız var, xüsusi qonaqdır və onu mən sizə təqdim etmək istəyirəm. Deməli, Maliyyə və Tibb Kollecinin məzunu Qılman Hacı Təpəli qonağımızdır, xoş gördük sizi. Çox sağ olun, çox sağ olun, Raqif müəllim, mənə dəvət eləmişsiniz. Bütün televiziya tamaşaçılarımızı buradan salamlayıram, xoş gördük. Mədə onlar yəqin ki görürlər. Televiziya deyəndə ki biz radiodayıq indi. Yəni bura radiodur 106.3 FM-dir. Amma bizi Facebook-dan izləyirlər yəni. Tamaşaçı oradan var, amma bura televiziya deyil. Yəni siz radioya qonaq gəlmisiniz. Bizim avtodoktor. Deməyə dedilər sən efirdəsən. Mən onda xələt qalmıyım. Siz radio efirdədir. Yəni nə olsun siz onsuz da gələndə yəni həkim hara getdi giyməlidir də. Yəni başa düşürəm. Bu demək lazımdır. Mən bilməliyəm də. Mən o qədər sözlər hazırlamışdım. Mən deyirəm. Yox, hamısını siz deyə bilərsiniz. Siz artıq yayındasınız. Bayaqdan eşidirlər bizim danışığımızı. Hamısı gedir. Ha, hamısını eşidirlər. Yəni elə o da getdi. Ona görə rahat danışa bilərsiniz. Ona Raqif müəllim elə gəlmişkən mən həmişə əlim dolu gəlirəm deyə qatıq gətmişəm siz üçün çətdən. Qatıq radioda efir, yəni radio efirdə bu bizim üçün. Pirəkə bir balaca sürüşkən idi. O çıxıqda dəydim biraz. Sən Allah onu. İndi buranı kim təmizləyəcək? Bax bunu gətirmisiniz bilə. Bura radiodur, bura televiziya deyil. Buranın biraz aurası başqa cür olur. Qatıqdır da camış qatıqdır. Burada mənim bağımcı olsa başqa qonaq gələcək bura. Ayıb da axı. Yəni bunu kim təmizləyəcək? Cəmaət bunu ələ axtarır. 1 manata deyib bu boyda balaca. Niyə məs qatıq? Mən onu başa düşmürəm. Türklərdə bir qəşəng söz var. Mən o vaxtı oxuyanda mənə deyirdilər ki, tatlı yeyəlim, tatlı konuşalım. Elə mən də qatıq gətirdim ki, qatıq yeyəlim. Aydındır, aydındır. Ehtiyac yoxdur. Şirinlə düz gətir. Gəlin keçək birbaşa suallara. Burada suallar gəlir, bizə yazırlar. Və mən oxudum burada sizin haqqınızda. Sizin bir şikayətiniz var idi. Yəni dedi ki, mən şikayətimi efirdən demək istəyirəm. Buyurun, nə yəni şikayətiniz? Mən tamaşaçılarına deyəcəkdim. Mən deyirsiniz ki, onlar məni görmür. Eşidirlər də yəqin. Əlbəttə eşidirlər və Facebookda deyirlər. Mən uroloqlardan birbaşa şikayət etmək istəyirəm. Buyurun, siz özünüz də uroloqsunuz da. Yox, özüm uroloq deyirəm. Çünki mən bir dədə babadan görmüşəm ki, həkim bir nöqtəni müalicə edir. Məsəl üçün, ürəyə kimi ürəyə baxır, böyrək böyrəyə baxır. Uroloqlar götürür nə edir? Burun, boğaz, qulaq üçünə də birdən baxır. Sən birini yaratdın ki, o məsələri müalicə edir. Uroloqun işi budur. Olmaz. Burun həkimi buruna baxar, qulaq. Boğaz həkimidir də uroloq. Siz oxumusunuz aransa təbii. Mən burdan mən baxıram. Siz burada yazmısınız ki, mən Iğdırda müalicə tibb texnikumunu bitirmişəm. Bəli, maliyyə və tibb. Mənim əslim Iğdırdandır. Biz gedirik gəlirik. Orda elə bir texnikum yoxdur, qardaş. Yəni siz hara bitirmisiniz? Yetər yox. Onda mən hara bitirmişəm? Bilmirəm. Yəni indi bizə də o maraqlıdır. Əslində mən onu da soruşmaq. Siz hara bitirmisiniz? Mən Iğdırda oxumuşam. Mən indi biz biləcəyik. Yəni əslində suallara cavab verməkdən biləcəyik siz hara bitirmisiniz. Deməli yazırlar bizə ki, salam əleykum, əleykum salam. Mənim avtodoktora sualım var. Mənim yağ yeyir. Yağ yemək nə ilə bağlıdır? Yağ yemək tibbi tərəfdən deyim də mən o. Əlbəttə bu da yəni yağın heç bir xeyri yoxdur. Çalışsın biraz o kənd məhsullarına üstünlük versin də. Yəni camış qatığı ilə bərabər camışın da yağı olur. Bəli o yağdan versin ki o xeyirdir.
Gel. Sinek. Çok sağ ol. Yani bizde indiye kadar böyle maralı konak olmamıştı. Böyle cevaplar olmamıştı. Demeli nöbeti sual var. Yazırlar bize ki salam hafta doktor. Aleyküm salam. Mən deyir, mende kışta birinciden götürmür, ikinciden, üçüncüden götürür. Ama yayda səhər də götürür, akşam da götürür. Yani kışta səhərlər birinciden götürə bilmir. Səhərlər götürə bilmir? Ha, səhər götürə bilmir. Sonra yani ikiden, üçten götürür artık. İkiden götürürsə. Ha, bize kışta çok böyle suallar gelir. Yani, yani o kışta götürmürsə hiç mecbur eləmiyim. Elə yayda rahat götürür de bunu. Ya, ancak yayda götürür. Yayda götürsün. Bəli, kışta sürməsin maşını, neynəsin? Mən... söhbət maşından gelir de, yəqin ki bilirsiniz de. Bizim yani master bildim, mən efirə gəlmişdim qonağa. Mən gedir, valla bilmirəm nə vaxt götürür, nə vaxt götürür. Qatığımı da götürür mən. Qatığı 100% götürür. Uğur arzuluyam. Özü bilər nə vaxt götürür, nə var. Çox elə onu da götürür, onu da götürür. Çox sağ olun. Çox sağ olun, bəli. Biz isə davam edirik. Yığdım bu dünyanın malın dövlətin. 50 yaşıdım yüzə nə qaldı. Ayaq getdi, ər gətirdi, diş yedi. Baxmaqdan savayı gözə nə qaldı. Bu ver papaya, bu ver papaya. Ay sağ ol. Diri dirin, diri dirin, diri diri diri. Gəlin, diri dirin, diri dirin, diri dirin, diri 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 diri. Apar görəkən. Diri dirin. Vah, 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 vah. Mənim də iPhone X-ıma zəng gələrmiş. Bunu da o qədər tükürəm, sonra tapam bilir. Buyur. Alo. Alo. Ayşən müəllim, sənsən, səsin çıxartdı. Ürəyim partladı qorxumdan, buyur. Haycan, nədir o? Harda olacam, şey deyəm, şabranda mı, qal altında, bəli. İstirahat eləmək istə, müalicə almaq istə. Gəl qal altına, Şəmi. Fizioterapiya. Canım səhidsin bu endokronolo mi adı nə düşən bilməm bunlar bu şeylə deyəmirəm, adı ilə deyəmirəm. Nədə bağırsaq, bax canım səhidsin, daşın yadın var, nə bilim harun ağrıyır, burada hər bir dərd və çare var. Bəli, öpürəm, öpürəm, gəl, gözləyirəm, gözləyirəm. iPhone X. Bir yerdim bu dünyanın malın dövlətin, pay atonan. Zeynəb xanım bu mahnının peçatını qoyubdur. Allah sənə can sağlığı versin ki, heç həkimlərə sən yolun düşməsin. Ələ xüsus da məyə kimi həkimlər. Mən bir xəstəyəm, o isə bir həkim. Çağırım onun adı neyliyim, mən yetim. Mən bu dərdə ağlamayım, neyliyim? O axı qoyubdur gözü bir yan mənim. Mən bir xəstəyəm, o isə bir həkim. Çağıram onun adı neyliyim, mən yetim. Mən bu dərdə ağlamayım, neyliyim? O axı qoyubdur gözü bir yan mənim. Şəmi gəlir. Məməz, o Şəmi də gələrmiş mənim yanına. Bu Şəmi! Şəmi! Az min dəfə demişəm, bu işləri təmiz silmiyorum. Buyur. Ay Şəmi! Ay Şəmi! Şəmi deyə Şəmi! Sağ ol, xayşın, qılman. Bizə də gedəyəm, bizə də gedəyəm. Biraz aral dur, biraz aral dur. Spirtimiz adım maşındadır, bir də səndən görüşəndən sonra gələk əlimi spirtliyim, eləyim. Uzun dərə məsələdir. Xayşın, uzaqdan. Salam, sağ ol. Salam. Yaxşı, salam eləyəküm. Xoş gəlmişsən bizim bu qal altına. Çox sağ ol. De görüm, bax bu cür səviyyəli yerdə sənin nə işin var? Nə? Hə. Ay Şəmi, bu faytonçu Nazim yarı yoxdur. Hə. Şəmi, o əməliyyat elədiyim yerdə mənim başıma metropoliten bir şeydir, Şəmi. Meteoroid. Meteoroid bir şeydir, Şəmi. Şəmi, bu bahalı maşınları ki şəhərə bıraxmırlar, rayon maşınlarını, deyirlər ki sıxlıq olur, ha. Bax, Nazim məni şəhərə bıraxmır. Mənə cavab. Niyə, nə olub ki? Deyim də, nə olub deyə. Şəmi, bir ara mən gördüm ki, bu uzmanlıqdan pul çıxmır. Aha. Getdim toylarda meyxana deyirdim. Hə. Bax, mən sevən, gözəl, o mən deyirəm, qulaq, tıl da gəlir nətər. Mənə cavab.
Şəmi, bu da orada toy aparır, oxuyur. Bakı ilə İsmahanları oxuyur, Bakı ilə. Astadan. Bir nəfər gəldi, babi deyə pul verir ki, mənim üçün bir dənə zil seygan. Aha. Şəmi, bu elə zilə qalxanda, piləkəndə bu pirist tutdur. Aha. Orada qışqırdılar ki, burada həkim var, həkim var dedim mən. Aha. Şəmi, bu götürdüm, apardım, bizim məhəllədə plafaktoriya var. Aha. Saldım ora kompüterə. Nazim sənin üçün çeşk azadda onu kompüterə saldırırsan. Sən nə qayırsan, ay qılma. Bu da mənim çavatdım. Kompüter, kompüter, fərqi nədir ki? Qaldırdım bu zadla yuxarı, saldım kompüterə. Kompüter göstərdi ki, bunda Pozni Zajiqani var. Pozni Zajiqani. Pozni Zajiqani. Bu da nə deməkdir? Bu Pozni Zajiqani bizdə tibbdə öt kisəsidir. Şəmi, bu əməliyyat elədim, düşdüm bəlaya, o da aloha. Deməcə, Şəmi, ölmüşəm, nəyə yerdən götürürəm? Nəyə verib məhkəməyə? Mənim bütün tibbi avadanlıqlarım yoxdur, hamısını mübahisə edib. Müsadirə edib. Müsadirə edib, Şəmi. Mənə dedim ki, sən harada tutsam, orada sən yerində öt küsüyü götürəcəm, yerinə hamam kisəsi qoyacaq. Bilirsin nə var? Sizin bu davanız, qırğınız mənim üçün maraqlı dör. Şirin məni əsəbləşdirib Bakıda, nəyi var əsəbləşdirib, durduğum yerdə əsəbləşirəm mən bununla, durduğum yerdə əsəbləşirəm. Ona görə gəlmişəm mən burada, qəşəng istirahət eləyim, malicəmi alım, başa düşdün? Varımız da burada müasir avadanlıqlarla. Səmi, nələr yoxdur, nələr. Səbək, gəl müalicə eləyəm mənə. Səmi, sən müalicə eləyəm, bu qalaltı bir sən nə gözəl yerdir. Gəl, gəl, gəl. Özüm buranın havası ilə, suyu ilə dolanmalıyım. Vaxtınız xeyir olsun. Həkim sən verilişinə baxırsınız. Efirimiz hal-hazırda canlı yayımlanır və studiyaya məxsus nömrəni xatırladım. 012-497-46-25 əlaqə saxlamaq istəyənlər varsa buyurun. Nəzərinizə çatdırım, bugünkü həkim sən verilişinin qonağı Iğdır Tibb Kollecinin məzunu Qılman Uzman Hoca Topbaşıdır. Xoş gördük sizi Qılman doktor. Studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun Nanə xanım. Sizi salamlayıram. Və məndə bir xasiyyət var ki, mən heç bir yerə əli boş gedmirəm. Bugün sizin də yanınıza əli dolu gəlmişəm. Təşəkkür eləm, minnətdarım. Çox sağ olun. Mən sizə çoxlu salam getmişəm. Bir də ki, Iğdırdan sizə muşmula getmişəm. Muşmula. Muşmula, meyvə. Təşəkkür eləm, payınız artıq olsun. Çox sağ olun. Amma mənim adım İlhamədir, Nanə deyil. İlhamədir? Bən. Bu İlhamə bu Nanə əlinə aparan qızdır? Yox, onun adı Nanədir, ona görə verilişin adı Nanə əlidir. Mən İlhaməyə, həkimsən verilişinin aparıcısı. Bu, burada zivləri deyil, qulaq gündə bir dəyə söz eşitməsə kar olar, gör. İlhamə deməkdir. Buyurun, Qılman doktor, biraz özünüz haqqında tamaşaçılara məlumat verin, zəhmət olmasa. İlhamə xanım, qəriblikdə yaşayan qardaşımın canına and olsun ki, mən bu dəqiqə reklama ehtiyacım yoxdur. Mənim xəstələrim itə tök deyib dəqiqə. Doktor, canlı efirdə itinə tök nədir? Loru dildə elə demirlər. Həkim adamsız, siz tibbi terminlərlə danışırsınız. İndi çoxlu sayda xəstələrim var. Bəli. Yəni, sözümün zannədir, mən heç kimə dərman yazmıram ki, birdən pul olmaz da almağa. Məsələn, birin başı ağrıyanda deyirəm, get şalla möhkəm sıx, keçdi götür. Birin nəyədəki yoga verəndə deyirəm, get tum alçıda. Gündüz nətər. Birin boğazı şişəndə deyirəm ki, soğuq su içmə. Amma mən belə adamam. Bu nə həkimdir tapmışsınız, efirə çağırmışsınız, başqa həkim yox idi. Buyurun, davam edin. Efir vaxtı bitmədən yekunlaşdıraq söhbət. Sözümün canı var. Bu, müğənni var, faytonçu. Elə mən də o söhbəti oraya gətirmək istəyirdim, Qılman doktor. Müasir protokollara uyğun olaraq eşitdiyimizə görə çox gözəl laparoskopik cərrah əməliyyatlar icra eləyirsiniz və çox uğurla da nəticələnir. Və son zamanlarda xolisistektomiya əməliyyatı icra etmişsiniz. Bilmək olarmı, necə yekunlaşdı, necə nəticələndi əməliyyat? Aycan? Xolisistektomiya əməliyyatı icra etmək. Xolisistektomiya. Xolisistektomiya. Nə bilim, bilirək, yaxşı bəyək. İstəyir, böyüyünlə yavaş yavaş. Üzr istəyirəm, telefon xəttində bir tamaşaçı var. İcazənizi də qəbul edin. Bəli, danışın. Alo. Alo. Bəli, salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir. Həkiminizi salamlayıram. Mənim sualım uzman Qılman hocadır. Deməli, mən səhər yuxudan duranda məndə baş ağrılar olur. Bunu nə etmək olar? Onlar mən cavablandırım. Əlbəttə, sizə gəlsin. Siz, müəllim, çalışın, səhərlər durmayın. Elə günortdan sonra durun ki, o baş ağrıları hiss eləməyəsiniz. Çox sağ olun. Bəli. Bununla müalicə olur, hə, doktor? Bəli. Səhər duranda ağrı işləmək, günorta dursun, də? Aydındır. Biraz öncəki söhbətə qayıtmaq istəyərdim. Öd əməliyyatı icra etmişsiniz. Bəli. Nazim faytonçu pişiyarı müəllimin öd kisəsində daşla dolu idi. Mən metsestirama dedim ki, apar onu daşın boşal öd kisəsindən. Apardı, boşaltdı, gətdim, tiktim təzdən yerinə. Öz kisəsində, torbası. Elə baxırsınız ki, İlhamə xanım, bu toz suranın meşğul dolanda nə qayırırlar? Apa boşaldırlar, gətir qoyurlar da yerinə. Bu da o kimi şeydir. O necə olur, Qılman doktor? Belə də çövürdüm, boşaltdım, qoydum yerinə. Müasir protokollarda onu deyil, ya? Protokoll, bəli. Daşı, tozu çırpırsan, gətirib yenidən yerinə. Bəli, bəli. Vəziyyəti yaxşıdırmı? Belə çoxdandır xəbərim yoxdur, amma dəf kimidir məncə, nə ilə gəlir? Yəni,
Elə əməliyyat olar mı, olmaz mı bilmirəm, amma siz icra etmişsinizsə, demək ki, olur. Aldığınız təhsilə uyğun olaraq bəli. Çox gözəl yüksək. Bəli. Uzmansız hər halda. Bəli, uzman, birinci uzman mənəm Bakıda. Məndən sonra çoxaldı. Sizə müraciət eləyəndə Nazim müəllimin şikayətləri nədən ibarət idi? Yəni orada patologiya nədən ibarət idi? Canlı orqanizmdə bioloji faktordur. Bilirik ki, orada müxtəlif dəyişikliklər ola bilər. Yəni mexanizm nədən ibarət idi? Yəni ötkü səsində problem niyə yarandı? O daş niyə toplandı? Çöküntü mü var idi? Daş sonradan əmələ gəldi? Yoxsa əvvəldən elə nəsə polipləri var idi? Yəni nə idi səbəb? O çırpanda oradan nə çıxdı? Polip çıxdı, daş çıxdı, nə çıxdı? Polip deyəndə ki, bu mən səhv gəlmişəm deyəsən. Bu nə elə suala verir? Həkim sənə verir. Həkim sənə ötküsəsində polis. O zaman sual olar. Mən onun əvvəli yadımdan çıxdı sualın. Mən dedim yavaş-yavaş. Yəni hansı patologiya ilə sizə? Patologiya mən bilmirəm. Vallahi patologiya o patoloq ustalarındadır. Mən patologiya mən danışdım. Sağ ol. Mən dedim patologiya. Hissiyə yanır, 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 yanır. Öf! Öf! Bir də görüm. Bu şirin hardadır? Alo! Alo! Şirin nətərdi? Mənəm uzman qılman doktor. Hansı uzman? Nə oldu la bu qəbir sandığa molla keçəndən sonra nə yadı tanımırsan ucay? Mənəm, qulaq al. Ey cahanlıqdırsa dur gəl bura şahbuzluyam. Gözləyirəm. Mən də ağzın şirin olsun. Şirin! Gör nə deyirəm, şeyə qurban olam. Mən bu alkatelim təzətdə, mən bu nosundan, gesindən başım çıxmır. Və mən bu no krovkasını böyle sürüşdürən kimi, nə internetdən arvad paltarları üzrə böyük razmır, sifariş gəlli. Hə, zanitsən, nə olar, özüm verərəm. Bu da sən, yaxşı, özüm verərəm. Gələ. Yetti dənə Natsno XXL razmır. Neyinlə mən bu, eynimə dolmur, böyük razmır. Neyinlə mən bu? Pay atonla. Kimdir? Nəşirim badamlı. Nəşir budur. Badamlı. Gəl, oxuyurlar. Mahnını keçatın qoyurlar. Alo. Bəli, uzman qılman doktordur. Bəli, buyurun. Kürəyvə çoban çıxıb. Üz vermişsən, qardaş. Üz ver... Çiban çıxıb. Hə, telefon təzədir. Eşidən bilər. Gəl, sən ora bir sənə qoy. Zəli qoy, zəli. Özü o zədəliyə çəkəcək. Hə, gözü toxdu da, istəm. Sən o zəli bir iki həftə aç saxla, qoy təzdən ora, soğursun qoş bultu ilə. Öpürəm, öp. Ala, lap da, lap. Ala, lap elə. Açam, yazma mə. Bax, bax. Bunda nə olsa, gəl, tapa bilir. Birin harda. Sizə bax.